televiziyasının Rusiya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Rusiya Federasiyasının paytaxtı Moskvada Xocalı soyqırımının il dönümü, 28-ci il dönümü qeyd olunur və tədbir Yevrey Tayland'lıq mərkəzində keçirilir və tədbir çərçivəsində azərbaycanlı yazar Günel Anar qızının Fəryad kitabı Rusiya ictimaiyyətinə nümayiş olunacaq və tədbirdə Azərbaycan diaspora nümayəndələri ilə yanaşı Rusiyanın və Rusiyada, Moskvada fəaliyyət göstərən digər millətlərin nümayəndələri də iştirak edir. Kitab barədə Günel xanım bizə məlumat verəcək. Günel xanım, xoş gördük sizi Real Televiziyasında. Bu tədbirdə nümayiş olunacaq Fəryad kitabı ilə bağlı bizə məlumat verərdiniz. Kitabda hansı məqamlara toxunulub? Əvvəla sizə öz minnətdarlığımı bildirmək istəyirəm bu tədbiri işıqlandırdığınız üçün. Kitaba gəlincə onu qeyd eləmək istəyirəm ki, bu təkcə mənim kitabım deyil, həm də bu kitabda mənim həm müəllifim Leyla bəyim, Çexiyada yaşayan bizim azərbaycanlı şairənin də Qarabağ haqqında poeması çap olunub və bu bizim müştərək kitabımızdır və artıq bir neçə ölkədə bu kitabın təqdimatı keçirilib. Bu yaxınlarda İsraildə, Yerusalim şəhərində Xocalı soyqırımının qurbanları olan 613 şəhidimizin ruhu yad edildi və həmin tədbirdə bu kitabın təqdimatı da baş tutdu. Onacan, biz İsveçdə, ondan əvvəl Böyük Britaniyada, Çexiyada və başqa ölkələrdə də Qarabağ olmuşuq. Mənim Qarabağ hekayələrim artıq 12 dildən artıq dillərə tərcümə olunub və müxtəlif ölkələrdə işıq üzü görüb və indi də mən çox şadam ki, belə bir mötəbər bir tədbirdə, belə bir gözəl bir məkanda, tolerantlıq amalını daşıyan bir məkanda bizim kitabın təqdimatı keçirilir. Günel xanım, bu cür Yevrey Tolerantlıq Mərkəzində Xocalı soyqırımının il dönümünün keçirilməsini necə qiymətləndirirsiniz? Yəni... Bilirsiniz, Yahudiləri və bizi, İsrail xalqını və Azərbaycan xalqını bir çox məqamlar birləşdirir. Əslində siz bilirsiniz ki, Xocalı soyqırımı, Holokost, bunların özəyində duran milləti qırmaq, millətə qarşı zor tətbiq eləmək kimi məqsədlər durur. Sadəcə milli zəmində olan bir hadisələr baş alıb gedir və belə bir məqamda bizi birləşdirən həmin o ağrı, həmin o səbəblər, həmin şəkildə də birgə fəaliyyət göstərməyə, ədəbiyyatımızda, incəsənətimizdə birgə fəaliyyət göstərməyə vadar eləyir və ona görə də biz bu yəni yerdə Yahudi xalqından çox böyük necə deyim, misal və örnək götürə bilərik. Nəyə görə? Çünki onlar Holokostu, soyqırımı illər boyu müxtəlif mədəniyyət və incəsənət sahələrində olduqca qabarıq şəkildə nümayiş elətdirirlər və bununla da bütün dünya ictimaiyyəti bu soyqırımı tanıyır və bununla bağlı müxtəlif saysız hesabsız örnəklər var. Bax, biz də çalışmalıyıq ki, Azərbaycanda, bizim doğma torpağımızda, Qarabağda baş verən hadisələri daha böyük auditoriyada, daha böyük kütlə eşitsin və bunu da həmin bu xalqların birliyi zəminində də biz eləyə bilərik. Yəni, məncə bu çox önəmlidir, bizim bir yerdə olmağımız. Çox sağ olun, Günel xanım. Və real tamaşaçılarına da çatdırmaq istərdik ki, Yahudi Tolerantlıq Mərkəzində keçirilən Xocalı anım tədbiri Azərbaycan Respublikasının Rusiyadakı səfirliyi tərəfindən təşkil olunub və tədbir haqqında daha ətraflı sizə məlumat verəcəyik və tədbirin yerli vaxtla, Moskva vaxtı ilə 19:00-da başlayacaq. Realda qalın, kanalı izləməkdə davam edin.